Ay dostlar, ay aziz tamaşaçılar, gününüz aydın, hayırlı, uğurlu olsun. Yine de güzel bir günaydın Azerbaycan'ım, bağışlayın. Günaydın doğuşla başladı. Ve bilirsiniz ki artık biz gedirik Novruz bayramına doğru. Çerşembelerimiz başlayacak ama bazı bölgelerde çerşembelerden önce Hıdır Nebi gelir. Onun gelişini de dünen geldi artık. Onun gelişi de ailelerde, hemen o bölgelerde çok güzel karşılanmalıdı. Necə karşılayırsansa çerşembeler elə gelir. Qovurğa, görsünüz buğdanı indi mən Hıdır Nebi gələndə. Qovurğa qovurulur, gözəl süfrələr açılır. Yəni belə də çərşənbələri necə qarşılayırıqsa, Xıdır Nəbi gələndə də onu elə qarşılayır. Bu bəzi bölgələrdədir. Bizim də bölgəmizdə belə olduğu üçün xoş gedəm səhər-səhər durdu. Dedi ki, nə olsun ki Xıdır Nəbi dünən gəlibdi. Mən bugün qovurğa qovurmalıyam, buğdanı qovurmalıyam, qonaqlarım gələcək. Gözəl gözəl qonaqlarım gələcək. Amma anam bunu necə qovururdu? Mən sizə göstərim. Alır dəlinə, bax belə. Bax, bu şəkildə. O qaşıqla, zatla, bununla nə? Bax, bununla bax beləcə qovururdu. Yəqin sizinlə kim evdə? İndi bax, bu dəqiqə qalxın ayağa. Qalxın xanımlar, yuxudan qalxın. Həftə sonudur, bilirəm, yatmışsınız çoxunuz. Qalxın ayağa, birinci günaydın Azərbaycana baxın, çox gözəl qonaqlarımız var. Bir-birindən gözəl mahnılar, söz, söhbət, dedikodu eləməyəcək söz verirəm. Nəysə, ay, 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 tez gəl. Yox, yox. Ay, unutmuşam, duz qatmamışam. Birdən bu, ay, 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 vay, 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 mən də beləyəm, nə? Nə bilim, mən az duza, mən qulağıma da Nərmin deyir ki, ax ona çox duz atırlar. Bacı, bu qədər bəsdir. Çox duzlu yemək olmaz, duz çox yemək olmaz, ziyandır. Qonaqlarımızı da gələndə dietaya, artıq dietik yeməklərə keçirəm. Gəldilər, gəldilər, mən də xeyli kilo aldım. Kim var, qonaqlarım gəlir, gəlsin. Aynurə, gör bəsdir. Bir dənə bu qovurğanı yaxşı bilmirəm. Qab verin mənə, gözəl qab verin. Necə tökəcəm? Bəh, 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 gördünüz? Ver, ver, o birisini ver. Ya da birazdan eləyərəm, qoy bir dənə baxım görüm, çay qaynadı mı? Dəmi alınıb, gözəl samavar çayı. Qonaqlarım gəlsin, görsünlər ki, nələr var, nələr. Yuxarı, samavarı yuxarı aparaq. Qonaqlarım da gəlib, bugün çox gözəl. Sözün açığı bugün, eyni zamanda bilirsiniz ki, 11 yaşlı Rasimin, deməli, axtarışı da gedir. Deyirəm, ilahi, bu günləri mənə o şansı ver ki, mən Rasimin tapılma xəbərini də günaydın Azərbaycanda verim. İnanıram ki, belə olacaq. İnanıram, inanıram, buna inanıram ki, yəni, günaydın Azərbaycanda mən... Günaydın Azərbaycanda. Aha, gəlir, kim gəlir, kim gəlir, gəl, gəl, gəl. Qonaqlar, gəl, ay bacı, ay bacı. Xoş gəldin. Orxan nə necədir? Burada qovrulmalıdır. Qovrulmalıdır. Bu Xıdır Nəbi, bu deməli, biraz da çökəcəm, azdır. Bu qovruğadır canım. Bahar, bilmirəm, sizdə Xıdır Nəbi bayramı qeyd edilir. Əslində var. Sizdə də dedirdiniz. Bəli, bəli, var. Var. Yəni, gələndə onu çox gözəl belə qarşılamaq lazımdır ki, çərşənbələrin gözəl keçsin, ilin gözəl gəlsin. Bu bəzi bölümümüzü də salamlar. Salamlar, salamlar. Bütün Azərbaycanımıza və Azərbaycandan kənarda yaşayan Azərbaycanlarımıza.
Əsas da əsgər balalarımızı buradan salamlayırıq. Bugün öpürüm. Nələr olacaq, nələr? Qonaqlar gəlir, gəl, gəl. Gəl, gəl. Siz nə qədər adam var orada? Sən Allah. Başımın dəstəsi ilə gəlmişsən. Ay, elə belə gəlməzsən ki sən. Can. Bahar geldi, yaz geldi. Bahar geldi, yaz geldi. Ben de bu anne olmuşam. Gel. İnanmaram. Ben bu sözlere inanmaram. Gelin görün. Gelin, hoş gelmişsiniz. Güzel duyuşlarınız var. Öz aramızdır. Ana bak. Cemil, mükemmelsiniz. Mükemmel. Öyle ünviyem. Orhan. Orhan. Təcili buna bir dənə şeirdi. O nə deyəcəyim? Demişim. Ya da meyxana de, bilmirəm. Nə istəyirsən de. Bax. Söz xiridarıdır deyəcək. Şair. Dəli bir ağlama keçir gönlümünə. Məni çox istədimlər, şair, mən ölürəm. Səhər-səhər deyirlər ki, qonaqlara qovurğanı sən... Sizə Xıdır Nəbi qeyd edilir, bilmək istəyirəm, ümumiyyətlə. İndi Bahar xanımgildə biz tərəfdə var. Və sizdə... Nədir bu? Xıdır Nəbi çərşənbələrdən öncə olur. Yazın gəlişinin... Qorğalar o vaxt qorulur, hə? Bəli, o bayramı da biz xüsusi qeyd edirdik Qarabağda. Ən çox Naxçıvanda qeyd olunur. Bəli, ən çox da Naxçıvanda, mən Naxçıvanda da olmuşam deyə, artıq Naxçıvanlıyam həm də. Hə, ona görə orada qeyd edir. Sizdə necə? Bizdə də yadımda ki, olur, hə? Olur. Bizdə də yadımda da olur. Nasıl ben evde olurum? Canım orada 16 yaşımdan okuduğum için özümü... Azerbaycanlıyam ama Naxçıvanı xüsusi sevirəm. Qarabağ qədər. 16 ilə bir çox yanmaz. Çoxdur, bəsdir, hə? Mənə elə gəlir, hə? Çünkü qızarır. Hə, uca bəsdir məncə. Bir bax gör, nətər da, bacı. Bax gör, nətər işlər görürəm, nətər işlər görürəm, qədrimi bilmirlər. Xayiş edirəm. Şair, bir dənə gör, nə deyirsən? Noruz bayramlar bir şeydir də. Əşi, yox, mənə əziyyət çəkib qovurğa niyə mənə demirik? Mənə desin. Noruz ələ var. Mənə bir deyək, burada bəs, mənə deyəndə meyxana əziyyət çəkmişəm. Əziyyət çəkmişəm, qardaş, Orxan. İndi bizə tezə qorğa verəcəklər. Bəli, gəlməşinizdə gedək. Elçin orada biz çana qədər gözəl oxusun. Yox, gedək, dedirəm bir dəqiqə. Mən əl çəkən deyiləm. Baxa, deyirdim elə. Yesin sonra, təbii gəlsin. Qədər? Hə, doğuş deyir, əlimi yandıraram. Gəldik yollaq qonağı, yandırmışıq sazımızı kənd sayarı. Sağ olsun xoş gədən bahar qabağı, qorğa da qorduk qonaqlara. Qonaqlara qorğa da qordu. Gedək, harda olsun. Yuxarı gedək. Çayır çox. Günaydın Azərbaycan. Ay, Hoşqadam hanım. Elinə yandıra-yandıra gedərsən. Necəsən? Bak, mən çalışıram. Qırq güp, qırqının da qulubu, qırq güp. Uş bəy, mənim əlimi kimsə yandıramaz. Mən yandırırım da. Elə? Buğda yandıra. Kardeşim, ver gəlsin. Sabahınız xeyir olsun. Hə, nə olsun. Xayirli axşamlar, iyi gecələr. Başlayalım.